Rusya'ya karşı bir hərbi müharibədən daha çox, hərbi müharibədən daha çox iqtisadi müharibə var. Rusiyanın əhalisi onsuz da azalırdı. Sanksiyalardan sonra isə insanlar iqtisadi çətinliklərə görə ölkəni tərk edir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı jurnalist Heydər Oğuz deyib. Jurnalist xüsusən gənc rusların ölkəni tərk etməyinin səbəbinin Ukrayna ilə müharibəyə məcburi olaraq cəlb edilmək olduğunu bildirib. Hər il əhalisinin sayı azala-azala gedir. İndi bu vəziyyətdə, iqtisadi sanksiyalar qoyulan vəziyyətdə milyonlarla insan qaçıb gedə bilər Rusiyada. Çünki iş tapa bilər. Özlə, hətta iş tapsalar belə psixoloji təsir vardır. Bax, bütün dünyada, bütün maliyyə qurumları buna qarşı sanksiya qoyur. Bütün o böyük təşkilatlar, şirkətlər buna qarşı sanksiya qoyur. İstər-istəməz cəmaat özünə yeni bir yer axtarır. Yəni, gənclər xüsusilə qaçıb getmək istəyir. Çünki gələcəyinə inanmırlar, Rusiyanın nə olacağını inanmırlar, hadisələrin necə cəryan edəcəyinə inanmırlar. Sonra müharibə vardı, hər an o gəncləri yenidən bunları səfərbər edib, deyək, o Ukraynaya apara bilmə ehtimalları var ki, bunlar qorxu kimi o insanların ürəyinə saplanır. Və onlar da istər-istəməz qaçıb getmək istəyirlər. Təbii ki, dövlət o zaman öz səhvətlərini möhkəmləndirməlidir. Mən hesab eləmirəm ki, onu ona görə saxlayırlar ki, hamısını yönləndirəcəklər Ukraynaya. Zaten Rusiyanın o belə deyək, o kifayət qədər hərbi gücü vardı ki, o Ukraynada savaş aparsın. Hə, bax, indi orada gedib daha çox ölürlər, nə bilim, düzgün o təlim keçməyiblər, düzgün yetişdirilməyiblər əsgərlər. 18 yaşında uşağı məktəbdən götürüb aparıblar əsgərliyə, oradan da götürüb Ukraynaya, əlbəttə ki, orada böyük qırğınlar verəcəklər. Bu Rusiyanın o hərb siyasətinin yanlışlığından irəli gəlir. Bilirsiniz, yəni professional hərb qurmayıb Rusiya. O, yəni onun səbəbindən irəli gəlir. Amma mən hesab eləmirəm ki, onları ona görə saxlayıblar ki, bəs onlar Rusiya, belə deyək, onların hamısını o Ukraynaya yönləndirsinlər. Zaten onların 15 yaşlı uşaq ya 18 yaşlı uşaq, bunlar professional insanlar deyillərsə, professional ordu növləri deyillərsə, onların ki oraya göndərilməsi daha böyük işçilərə səbəb olar. Bu da daha böyük narazılıqlar yarada bilər. Amma Rusiyanın açığı Rusiyaya qarşı bir hərbi müharibədən daha çox iqtisadi müharibə aparılır. Rusiya elə bir iqtisadi böhranə sürüklənir ki, insanlar orada öz ümidlərini itirirlər gələcəkdən və təbii ki, qaçıb ölkəni tərk eləmək istəyirlər. Mənə elə gəlir ki, o əgər orada o insanların ölkədən çıxmasına qadağa qoyulubsa, səbəbi bununla bağlı.